Herkese salam. Nermin'in YouTube videosuna hoş gelmişsiniz. Hamıya salam. YouTube videomu hoş gelmişsiniz. Danış görə niyə biz hamamda qarşılayırıq? Gedirik rayona. Mən ata yurduma. Buna görə də, çünki mənim bir cədik bacım oğlunun ad günüsüdür. Biz də dedik ki, əgər gediriksə bunu niyə vlog şəklində eləməyik? Çünki həftən həftən maraqlı hadisələrə baş verdi. Çünki mən bir ildən çoxdur evə getmirəm. Mən orada vlog çəkəcəkdim. Nərmin dedi ki, mən də yol vlog edeyim. Birlikdə belə bir şey eləyək. Biz də dedik ki, biz də bunu niyə günün başlanğıcından da, yəni günün başlanğıcından ta sonuna qədər eləmirik. Ona görə də belə bir şey qərarlaşdırdı ki, səhər tezən durandan. Ona görə də fikirləşdik ki, səhər durandan ta ki axşama qədər olan hər şeyi vloglaşdıraq. Və birincisi səhər tezən üz baxımı eləyək. Çünki bu günlər üzümüz yetərincə yorulacaq. Yol, toz, kir, makyajlar. Fikirləşdik ki, biz gedəcəyik rayona. İlk əvvəl üzümüzü hazırlayaq makyaj üçün və yorğun gün üçün. Ona görə istədik belə bir baxım videosu başladı. Ora çatanda, çünki mən Leylanın başına makyaj edəcəm. O prosesləri də görərsiniz yəqin ki. Ona görə biz burada həm üz baxımı edib, həm də məhsulları sizlə bölüşmək üçün video çəkmək istədik. Ümid edirik ki, maraqlı olur. İkinci üzümüzü skrablayaq. Təmizləndim. Üzümü səhər yumuşdur, amma yenə də Yəni səhər yusaqda üzümüz təmizlənmədiyinə görə ilk əvvəl skrablamaqla başlayırıq. Məndə belə bir Aroma Collection-ın skrabı var. Burdan yəni ki, görünür. Deməli, amma skrabdır, üzə vurmamışdan əvvəl üzümüzü gəlir istədək. İsraf. Suyun qiyməti qalxıb. Deyir sənə suyun qiymətini axıdayım var. Deyir yox. Deyir, buna bir şüprizlə yürsün suları, qabları. Deməli, bu skrab mərcimə skrabı sayılır. Bizim uzun zamanda istifadə edəyimiz skrabdır. Əvvəl Leyla istifadə edirdi. Leyla almışdı, sonra mən də istifadə eləmişdim. Gördüyüm qəşəngdir. Endirimdə almışdım, amma qiyməti yadımda deyil. Marketlərdə də satırlar. Belə... Bununla əlavə bir dənə var, çistəri liniya. O da süperdi. Şaftalı. Skrabı belə ər hərəkətləri ilə üzümüzə masaj edirik ki, üzümüzdəki o hansı ki ölü hüceyrələrdir, ölü dərdlər ondan arınsın. Mən həmişə hər nəmləndirəndə də, maska eləyəndə də alnımı unuduram. Çox balacadır. Əslində, mən böyütmüşəm biraz. Unuduram. Yadımdan çıxır. Mən üzümüzün əlazəyə gedirmişim. Bugün üzümü verdiyim. Üzüyəmə olmaz. Olmaz. Belə üzümü göstərmək istəyirəm. Əslində, mənim üzüm təmizdir, ləkəsizdir, amma skrab ləkə üçün deyil, təbii ki. Üzümüzü təmizlədik, üzüm parıldadı. Dünənki çəkilişdən sonra yorulunluqda üzüm çox pis yorulmuşdu. Əlgə bu baxıma ehtiyac var idi bugün. Doktor Raşalın belə bir parçası var bizdə. Gözaltı parçası. Belə açmasını falan göstərim. Dırnağımı yaratım. Və əl hərəkətləri ilə kiçik masaj eləyərək gözünüzün altına daha yaxşı otursun. Mən də üzərinə parça maska, Garnier'in belə bir avokadolu parça maskası var. Onun üstündən vuracam ki, üzümün yorğunluğunu bu maska tamamən alsın. Çünki mən dünən dəhşətli dərəcədə üzümü yormuşam. Avokadolu olduğuna görə ekstra yağlı, suludur. Üzün o qədər balacadır, nəmin? Maska da damsızdır. Bunu normalda sevgililər falan birbirinə edir. Bunu yerimi koyacağım. Paçılar. Bu onun içinden kalanlardı. Paçılar da gözümün altında kalsın biraz. Bu da 15 dakika falan kalmadı, düzdür. Artık 15 dakika geçti. A few moments later.
Ona görə mən də maskanı çıxardım birə. Mən dərinin rənginin ağardığını yəni hiss edə bilirəm. Mən adam görmürəm ki. Sevmədim bəs. Mən neynəsəm də ağarmaram bir dəfə artıq yapım. Yapım belədir. Mən elə hiss edirəm ki, dərinin altında ağır. Mən çox üzümü yumuşaq hiss edirəm. Bu avokado maskası çox qəşəng olmuş. Mən nəmləndiricidən istifadə edəcəm. Modeli nəmləndirici kimi istifadə edirəm. Belə də xoşuma gəlir, amma nəmləndirici kimi də alalım. Müddəmən. Əslində, oturacaqam. Bunu bir həftə olaraq almışam, amma bu jöyü gör nə qədər istifadə edəcəm. Çünki çox super təmizdir üzvü. Mən onu vurmadım. Niyə? Çünki səhər ondan yumuşdum. Ona görə vurmadım. Yaxsız nüfrucaynadır bu. Səpkiləri olan adamlar üçündür. Məsələn, mənim alnımda kiçik səpkilər var. Bir də bu hissələrində səpkilər var. Ona görə mən istifadə eləmək istəyirəm. Çox az. Və üzümdə sızılıq olan bölgələrin hamısına qəşəcə bunu yedirirəm. Üzümün belə necə təmiz olduğunu göstərmək istəyirəm. Fokuslasa. Mən kameradan elə də üz cizgilərimiz, üzümüz görünmür. Yəni, ən azından bilmirəm, mən video çəkəndə mənim üz cizgilərim olduğu kimi görünmür. Arxa kamerada görünür, belə ümid edirəm. Burnumun parıltısında mən həmişə üzümü necə təmizlədiyini hiss edirəm. Və hal-hazırda üzüm həqiqətən çox təmizdir. Bu üzə necə makiyaj edəcəm, həqiqətən heç eləmək istəmirəm, amma ad günəyə gedəcəyik deyə biz bir də orada vaxt itirməmək üçün burdan eləyib gedəcəyik. Belə, indi son olaraq üzümə nəmləndirici vurmaq istəyirəm. Nəmləndirici də vurduqdan sonra artıq makiyaja keçəcəyik. Nəmləndirici olaraq isə hal-hazırda üst-üzdür, əlimin altında 3 tane nəmləndirici krem var. Amma mən həmişə makiyajdan əvvəl Arkonemin zeytun yağını daha çox istifadə eləməyin tərəfdarıyam. Çox sevirəm bu kremi. Yəni, artıq bilmirəm neçənci dəfə deyirəm və həmişə də bunu nə açmaq, nə də bağlamaq olur. Makiyajdan əvvəl üçün çox əla nəmləndiricidir. Normalda yağlı dərilər üçündür. Mənim dərim normaldır. Bunu keçən videolarda da demişdim. Yəni, bundan... Mənə də qızdırda da olmalı. Yoxdur. Nə oldu? Sən nə qədər, sən ümumi bloqdur. Aydan. Leyla, bir dənə gəl, bax, gör, üzüm gör, nə qəşə təmiz görünür, bax. Əlimdə yeməyə var, hamama gəlmə. Tamam, da oradan bax. Nəyəsə, üzümüzü təmizlədikdən sonra artıq qeynək və makiyaj edəmək. Sağ olur, 5 yıl da hələ. Makyaj elədim mən. Sadə. Mənim üçün bu sadə makyajdır. Bu güzgü... Leyla, axıncı dəfə bu güzgüyü mən silmişdim. Yenə. Leyla mənim təsirinə görə və mənim də ən nifrət edəyim şey tələsməkdir. Təsirimizə görə çox belə makyajdan heçə çəkə bilmədik. Çünki tələsirik. Keç bu tərəfə. Bir yana keç. İşıqın hamısını yandı. Leylanın da makyajını mən elədim. Dodaq boyası azdır. Belə sadə bir şey elədik. Mən də saçımı kəsdirmişəm. Nəysə, biz də evdən çıxaq. Çıxaq evdən. Evdən çıxaq, yolda biraz çökərik. Görüşürüz. Mən belə bir şalvarla ayaqqabımı geyindim. Üstünə də belə bir sviter geyinmişəm. Və onun heç əlaqəsi olmayan mən. Ya.
Bu da aparacağımız şeyler. Ya bu hani de aparacak olan ağabeydi. Yani, o kıza dokuz yani. Video çekildik diye neyse de bunu lazımdı bize. Makyaj sumkası. Bu da... Paltalarımız. Bu paltalarımız. Cem yani. İki gün için. Kızlar böyle olur da. Biz de kızlar izlediğine göre biz başa düşeriz yayın ki. Yığılıb helium qaldırır da yəni. Qapalı bağlanmır. O mənim problemimdir. Nəysə. Rahat otursunuz kızım. Cins faiz. Bu kutunu hemen sattığına göder. Göder gün inşallah. Bu nedir? Nedir bu? Bu. Helium. Çünkü o da yoktu. Yok, beni buradan çekiyor. Değilim ben seni telefonla. Hem de bir dağıtmalı beni nezarda tuturmuş. Geldi, geldi yanıma. Yok, sakin nefes aldım ben. Gülünüz yapmamışsa. Burada koydular, getdilər. Sürpriz eləyəcək deyə. Onları qoysunlar evə. Kasi! Gəl. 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 Əridik. Siz çekmirəm. Bu kadar hediyevi beğendin. Neyse bu Ayşe. Hala dostuna bile yemeye kadar saydın. Hediyevi beğendin. Kalan aldığını beğendin. Bu sayı da say. Bu hiç ben yemeyeyim hemen. Atana sen yok. Yokum da başka başka. Yergin bana telefonu önemli yerlere giden telefonu yedir olacağı için bunlar hazırlığa yazmıştık. Leyla, sen üzüm parçalayan. Annem, önce gidebiliriz. Neyse, annem. Makyaj yiyelim. En yakışık izlemiş. Leyla'm.
makyajıyla. Ama paylaşabilmeyeceğim. Hadi evli mutlu çocukludur. Üzünü paylaşabilmeyeceğim. Aç gözlerini. Aç gözlerini İsmail. İçinde acı biber var. Bir daha başlayalım. Hadi gözüme bak, okuyun gelme. Neydi? Merhaba. Oğlum merhaba. Ve bu da benim düdüş büdüş kıyafetim. Dedim ki ses eleme. Leyla o senle benim. Hadi inan bu da. Demedim girme. Çık, çık söyle. Bunu da yaparım. Ha? Ne? Ne? Ne tek sen de tek mi? Sen niye gidene çekildirem ki gitmeyin? Hemen de gel. Şuradan maya döndük ya. Elim saçımda kaldı. Ne? Yazdım bana sen ömrüne yazdın. Kızım bugün imtihanı var. Serataşlı Serhat'a bağladı. Ders içimden hükümeti alıram. Oğlum bana gülü verir. Okey. Herkesinde vlogu bitirmişti. Her şeyi yani tamamlamıştı. Tamamlamıştı ki paylaşmayacak ve çok peşman oldu. Bugün konak gelmişti bir konaka. Bibi'nin evine konak değil. Adam hakikaten çok böyle ela vakit geçirende böyle akıcı. Telefon falan yadına düşmür adamı. Biz ona göre çekebilmedik. Neneyle falan vakit geçirdi, şekil zaten. Bibi'yle gelmişti. Diğer Türk konaklarına okşuydu. Böyle de kolayın hayatları. Her bir otağın ortasında her yerde kapı açılır. Ya durduk gitti. Atlan kardasın gelmişsin. Bibim bile. Nenemi gördüm, koza nenemi. Ata geldi. Ata geldi, biz de çıkırık hala hazırda. Neyse sonra bacım imtihan verdi. Töreye bu nenem, bibim töreye. Yemeği yiyebilmedi. Töreye koydu bizim için. Böyle güneş düşür. Heh, Leyla'nın nenesiyle geçenki vakit geçirdi. Ben çok çok istiyorum, ben de onu çok çok istiyorum. Bana kara göz deyir. Çok şirindi. Şirvan'da artık demek var ki son saatlerimizi geçiririk. Buradan çıkacak, gideceğiz Leyla gile. Leyla'nın maması gile daha doğrusu. Yok, birinci bahçesi gile gideceğiz. Orada yemeği falan yiyeceğiz. Beşlerimiz falan oradadır. Ondan sonra Leyla'nın maması gile gideceğiz. Ha. Hərqiqət də imtihanı verdi, tarix imtihanı. Hal-hazırda Leyvanın ikinci bibisi ilə gəlmişik. Üçüncü bibisi də buradadır. Maşallah bibidən çoxdur. Nənə ilə keçirdiyimiz vaxtları çəkə bilmədim. Şəkilini yerləşdirərəm istəsəz. Bir deyirləri, həqiqətən xoşbəxt olduğunuz an, gözəl keçirdiyimiz an telefon yadımızdan çıxır. Həqiqətən elə oldu. Artıq gedənə yaxın yadımıza düşdü ki, şəkil falan çəkdirək. O anları heyf ki video çəkə bilmədik. Çox şirin nənəsi var. Allah can sağlığı versin. Belə. Neydi? Təfiz ənəf oxumayanlar deyil, daxil bu nə suallardı mənim təsadüf üçün bağlı. Mən sən baxdığının xoşuma gəldi. Baxsa baxdı, bunu da şey yazdı. Çivdən keşək görürsün. Hayır, şuan cələ. Bu çökəndir mi sənə fırıqlamaz, olur mu? Artandan mı giymişdi? Bak, bu şeydən də. Qaşaq lazımdı. Şey var, yok ki. Qaşaq bizdədir. Leyla. Akşam. Akşam. Hele akşam atam buradayım. Şimdi eve gidiyoruz size. Bir de geleceğim de. Ana gitsin para parsa gitsin. Ana meşgul. Geleceğim de yine hala kurban. Bize ne oldu? Ne? Olmasa başka. Ben de eski oldum. Stres. Eski oldum ben de. Eksik. Abi. Olar mı anamın cehizleri de? Anamın cehizleri. En yukarını çek. Nerede o? Laf yukarını çek. Bizde de var bunlar. O vaxtı mama bunlar niye getirip görürsün? O vaxtı mama bunlar niye getirip görürsün? Oraya getir. Ölsün senden ötürü. Kimdi o? Oğlum.
o bizim aile hatımızdı. Ben orada tapana eğik olsun bu menemler. Hamını görmüşüm, hamını. Bence çok değerli bir hediyedi. Evet, o bizim anlatımız. Sen burada kalırsan. Sen burada kalırsan. Ama tutun yeter. Sen de yine çıkarmışsın baktan buraya. Yok, elindeki çöyne elindeydi aslında. Nerede ki bu baktan? Ay! Reis yazdım. Yediri Aydan'ın bahsi gibi. Aydan olmasa da. Hem ben okumağımdan bağlı. Bək danışdan olur. Təhsilimlə bağlı bəzi kağızlar qalıb filan gildə. Aydanın batısı filan gildə. Biz də qayıdandan əminin ikimiz təhsilimizlə bağlı çox ciddi qərarlar vermişik. Belə eləmişik əminin. Ona görə də gedirəm onlara. Səhətlərimi götürüm, həm də canım yeganə xalaya dəyim. Mən də burada yəni qonaq gəlmişəm. Ağa hara gedirəm, mənlə bir yerdə gedirəm. Ağa deyir, sür dəriyə də mən də hara gedirəm. Hara gedirəm. Bugün nənəmə neçə yerə gedmişik. Bibim gilə, nənəm gilə, oradan çıxmışaq bibim gilə, bacım imtihanım verib, onu eləmişik, bunu eləmişəm, bacım gilə, ata evimə. Ata evimdə oturmadım, bir xəbərin oldu. Yəni öz atamın evində mən otura bilməmişəm bura gələnə. Amma çox əla vaxt keçirdik. Nənəsinə olan kadrları çəkə bilmədik. Yəni bir nənəm olsaydı Leyla nənəsini seçərdim. Zaten nənəmdi yəni. O da mənim nəvəsi bilir. O mənim nənəmdi. Mənim nənəmdi. Gizlində, bilməm, gizlində tutub nənəminə deyib ki, sən də mənim bir nənəmsən. Amma məncə mələyinə deyil mənim nənəm. Qapıdan çayə girən kimi Leyla bax, Allah and olsun, sənlə görüşüb baxır mənə. Bilirəm. Baxır və elə bildin səni tanımayacaq. Dedim, haldı sənə nə? Çəkdim. Sizə çəkdim. Ağzını yerə gəldim. Çəkdim. Mahnı qarşınızda sizə yoxdur. Ata, bir də gələcəm Martda. Dayıxırsınız məndən ötürü. Arbat təşəyir. Mən kişi balası. Mən o kişi balasıyam. Bəli. Mən nəyəm? Mən nə? Sən mənim kişi balamsan. Sən mənim kişi balamsan. Sən anamsan. Mən. İndi də çıxdıq. Nəmin danış sözün. Gözləyirik ki, Leylanın papası maşın tapsın Bakıya yola düşmək üçün. Saat haradasa, gözləyin saata baxın. 18:10. Saat 7-yə işləyib. 14 dəqiqə. Bunu da aparırıq özümüzdən. 2 gedib 3 qayıdır. Bu da Leylanın başçısıdır. Adı Həqiqətdir. Düz tanış ol. İzləyicilərimiz Həqiqət izləyicilərimiz. 200.003-də birini görürlər. İndi Bakıya necə yorğunluqla çatacaq onu Allah bilir. Yolda yatacaq. Bəlkə də bezlər ya, Allah and olsun video baxanda ki, insan nə qədər yerə gedər. Ağzına bezmək, nə qədər gəzdi. 2 günlük gəldi, 2 günündə yəni bir gündən ancaq gəlmişik də. Birinci gün gəldi, çıxdıq saat 4-də. 4-dən bu tərəfə ancaq ad günü. Orada elə yatdıq, səhər açılanda. Saat 10-dan bibim nənəm, maşallah o qədər böyük nəslimiz var. Bibim nənəm, anan, bacımın, nə bilim, anan. Sən bunu ana deyir yaxı. Bircə mən deyirəm. Hər dəfə deyir. Bunun imtahanı, o su, bu su. Axırda da gəldim, öz atı vurdum, öz evimə, işimə. Bəs deyirəm də, video Leylanın nəslini tanıtma videosudur. Özdə ki, mən Leyla gilə birinci dəfədir gəlmirəm. İkinci dəfədir gəlirəm. İkinci də daha böyük tanıdım, yəni girdim ailənin içində, mən bir də heç geçirə bilməsin. Birini daha çox sevdim, böyüyü. Konaq. Konaqlı. Kaş səkəydi. Görə bilməliyiz. Birini evini çox sevdim. Varlıq bizim olanda mən. Biz nə qoram, baxırıq. Varlıqdan izafə, yəni belə çox belə evdə uşaq falan çoxdur da. Onların evlər böyüdür, özləri də böyük ailədir ona görə. Şeyd də yapraq dökümündəki evdir də onlar. İlaq olsun. Yapraq dökümünü ağır yaxşı qutarmır. Bibim baxacaq bu videoya, nə mi? Bibim orada yapraq dökümündəki kim oldu ki? Heç bir fikrim yoxdur.
Kolum kırıldı axı. Baş eləyərdə məncə. Ay da çatsaydıq bir dənə. Gedərdim evdə 100 gün qabağında. Baxardım özümə və deyərdim ki, Leyla çatdın. İşıq olmadığına görə telefonu sonra yandırmışıq. Hardisi bir Şirvana 5 qrup qrupladıqdan sonra nəhayət ki maşın tapa bildik. Çox dəhşətli dərəcədə yorğunuq. Oradan Leyla'nın. Leyla varsan həyatda. Bircə evə çataq. Və Uje yoxam. Çatdıq. Yox. Nəhayət həmişəki kimi Selena. Gəl bir də axırki sağollaşaq. Nəhayət sağollaşa bilərik məncə artıq. Çünki Bakıya çatdıq. Ümid edirəm ki videonu bəyənərsiniz. Bəyənsəz like eləməyi, komment atmağı unutmayın. Yəni bizim üçün çox əyləncəli. Mənim üçün Leyla məni qonaq apardığına görə ekstra əyləncəli idi. İstədiyi bunu da sizə ötürəyim. Ümid edirəm ki ötürə bilmiş. İnşallah. Gələn vloglarda görüşək. Görüşənə deyil.